təşəkkür edirik. Adil müəllimin bəstəsiydi. Səfət müəllimizə, hörmətli tamaşaçılar, studiyamızın qonaqları Adil Əmirov, Vurğun Əmirov və Canəli Əmirovdur. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sağ olun. Adil müəllim çalışıb sizə müşahidə edirdim burada. Səhidi də qoşulmuşdu sizə öz sizin hazırladığınız musiqi alətlərinə. Sizin bəstəyidir, düzdürmü? Bəli. Öz bəstənizdə, Adil bəy. Bu əslində baba oğul, nəvə. Biz onu təqdim eləyəcəkdik, amma indi bu bəstəni əvvəlcə bəstədən danışaq ki, siz öz bəstəniniz. Dəstə böyüdür. Əgər dəstə haqqında istəsəz, məlumat verə bilərəm. Adil bəy, siz bu musiqi alətlərini özünüz hazırlamışsınız. Bəli. Özdə müxtəlif vasitələrini, ənənəvi şəkildə yox, müxtəlif özünüz. Məsələn, bax, əlinizdəki aləti nədən hazırlamışsınız? Bax, bu gördüyünüz alət tut ağacından. Qoz ağacından, elə kəllənin özü də qoz ağacından. Amma belə fərqli deyə alışdığımız alətə oxşamır. Məqsədimiz budur ki, silahları insan qırğınına deyil, sülhə yönəlir. Musiqi alətinə çevirək. Musiqi alətinə çevirək, insanlara qəlb oxşasın, sevinc bəxş eləsin. Bir sülh mesajıdır, hə, Adil müəllim? Bax, belə ki, bunun haqqında əgər imkanı olsa, məlumat verə bilərəm. Buyurun. Füzuli rayonunda ana qucağında nəvə ilə bir də şəhid oldu. Allah rəhmət eləsin. Həmən o şəhidlərin atılan raketin müzün üstündə də orada onun forması var. Bu da burada. Bəli. Həmən o raketin hesabına onlar dünyasını dəyişdi. Mən isə o rəkəti televizorda görəndən sonra onu götürüb ortadan parçalamışam. Və onun hissələri 1-2-3 dənə hissəsini götürmüşəm. Belə bir alət yaranıb. Bu sadəcə bir hissəsidir, həmin rəkətin qalıqanı. Bəs bu nədən yaranıb? Bu isə tank əleyhinə qarşı mina. Onu da televizordan görmüşəm formasını. Özüm də 3 ildən artıq hərbidə xidmət eləmişəm. Tank əleyhinə mina özümün 80 illik yaşım münasibəti ilə bunu mən düzəltmişəm. İnsanlara sevinc bəxş eləsin. Amma bu kamança bir balaca raketə bənziyir. Kamançanın özündə. Kamançada məqsədim odur. Qırıcı təyyarələr İnsanları ən çox bu Suriya müharibələrində bu iştirak olundu, istifadə olundu. İnsanları od, alov başına saçırdı. Və belə qərara gəldim ki, qırıcı samolyotlardan ibarət bir alət düzəldim. Üzr istəyirəm sizdən. Operatorumuzdan xahiş eləyəcəm, bu formada çəksin bunu. Təyyarəyə oxşuyur, qırıcı təyyarəyə oxşuyur. Yaxın çəkə bilərsin, kabinəsi budur. Quyruq hissəsi, qanadları və təbii ki, o mərmi hissəsi əsl qırıcı təyyarəni andırır və xatırladır. Bu, belə deyil, musiqi alətlərimizin mandirinləşdirilməsi. İndi onun da gözəl ifadəsi, yenə deyirəm. Nəvənizdir. Nəvənizdir. Canəli, atamın adını qoymuşam. Mən sizə bir əziyyət vermək istəyirəm. Yəni, əziyyət olsa da üzrə hesab edin. Gəl əslində keçək bu, orada bütün alətləri bizə rahat şəkildə başa salasız danışarsan. Olar maliyyətlər. Rəhmət deyilsə, gələk, yaxınlaşarız. Biz mini telesərin stendini hazırlamışıq sizin üçün, tamaşaçılar üçün təbii ki. Bu nəyə bənziyir, məsələn, bu alət? Tara bənziyir. Tar deyil bu. Bu, əslində, tardır. Tardır, hə? Biz bilirik ki, adicə nəfəsli alətlərimiz güclü səsə malikdir. Tar isə bu qədənə belə bunlardan həm həzmcə böyüdür. Niyə bu güclü səs verməsin? Belə qərara gəldim ki, tarın əlavə kiçik çanaq, iki dənə də yandan kiçik çanaq, dörd çanaq formasında bunu səsi gücləndirmək məqsədi ilə... Deməli, normalda tar iki çanaqlıdır. Bir və iki çanaq. Normal tar. Normal, bəli. Alışdırmışlar. Siz sadəcə buna fərqli 2, 3, bundan 4 dəvə. Bunun səsi artıq fərqlidir. Səsin gücləndirilməsi. Və onun içərisi ilə kanal gəlir bura qədər. Açıq bir kanal gedir. Onun özü də rezonans vermək məqsədi ilə belə bir... Bu çox maraqlı alət, alim. Biz bu nədir? Bu isə hamımız Dədə Qorqudda gördüyümüz qopuz alətidir. Qopuz.
Qopuz, hə, qorqudun. Bu hansı taxtadan hazırlanıb? Bunun özü də üzü tut ağacındandır. Tut ağacı. Tut ağacı sanki daha zərif. Ən zərif, kristal səsə malik tut ağacından düzələn alətdir. Amma qoz ağacı təbii ki, daha möhkəm. Bunun özü də, bəzən bunun üzün qoz ağacından deyilir, amma özü tut ağacındandır. Qol qoz ağacındandır, kəllə isə adicə bizim... Bu, Koroğludakı aşıq cununun sacından da balaza saz. Bunu isə, açıqın deyim, aşıq cununun sazı. Nəvəm qız uşağıdır. İndi alim məktəbi qutarıb yaxınlarda. Onun 5 yaşı münasibəti ilə bunu mən ona hədiyə edəcəm. Hə, burada da 5 eləmişsiniz. O 5-dir o. Tovuz quşudur. 5 də yazılır, 5 dənə quş. 5 dənə quş və anaları burada. Hə, bu bir quş, bu 4, bu da anaları. Bunlarda 5 quş. Bunu ona hədiyə düzəlmişəm və indi də onu qoruyub saxlayır. Yaxşı eləmiş. İfa edir, yoxsa? İndi müəyyən dərəcədə öyrədirsiniz. Bəs bu şəbəkə nədir burada tarda? Bu, əslində bizim düzətdiyimiz bas tarlardır. Bas tar? Bəli, bu o qədər də böyük bir yenilik eləməmişəm. Üzr istəyirəm, bir dəqiqə Adil bəy. Bu, bas gitara kimidir, hə, bas gitara. Bas tar, yəni mən səs verə bilən. Belə bir formada bizim qədim musiqarəmizin daha yaxşı da özünə görə güclü səs verir. Eyni zamanda bunu sülh quşu kimi, göyərçin adı kimi həll eləmişəm ki, bu bütün insanlara sülh çağırışçısı kimi olsun. Belə məqsədimiz bu. Bu alətlərin biz belə görürük ki, sülh çağırışı kimi bir mesaj ötürür insanlara. Bu alətlər aydındır. Mən ulu öndərimiz Heydər Əliyev, Allah rəhmət eləsin, 85 illik münasibəti ilə Şamaxı şəhərində ailə bayramında iştirak eləmişəm. Bu diplomunuzu deyirsiniz də. Əmirovlar ailəsinə Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin 90 illik yubileyinə həsr olunmuş ailə bayramında iştirakına görə. Bu 90 illik Şəki şəhərində keçirilib.